Salam dostlar, hamınızı As Baxışının növbəti buraxılışında xoş gördük. Bu günləri mən sizə Kong, Kəlli Adası filmi barədə məlumat verəcəm. Filmdə hadisələr keçən əsrin 70-ci illərində cərəyan edir, yəni Vietnam müharibəsinin yenicə bitdiyi zamanlarda. Bir dəstə araşdırmacı alim və onları müşahidə edən hərbiçilər sakit okeyanda yerləşən naməlum adaya düşürlər. Beləliklə onlar nəhəng Kongun sahiblik etdiyi ərazilərə keçirlər. Bundan sonra isə insan və təbiət arasında amansız döyüşlər başlanır. Nəticədə adaya tədqiqat üçün gələn qrupun tək məqsədi oradan sağ çıxmaq olur. İndi isə keçid alıram film haqqında olan fikirlərimə. Əvvəla, filmdə bir neçə aktör iştirak edirdi ki, onları görməyimə sevindim. Birinci, polkovnik rolunda Samuel L. Jackson. İkinci, Ben-Gur filmindən yadımda qalan Toby Campbell. Və nəhayət, Thor filmindən mənfi obrazı ilə yadda qalan Tom Hiddleston. Filmdə bəyənmədiyim nöqtələr olmadığı üçün keçid alıram birbaşa bəyəndiyim məqamlara. Əvvəla filmdə köhnə avadanlıqların nümayiş olunmasını bəyəndim. Filmdə gözəl yumor və action səhnələri var. Demək olar ki, bu filmdə personajların cansız saydığı hər şey dirilir. Film gözəl musiqilərlə müşahidə olunur. Filmdə heyvan sümüklərini əks etdirən gözəl dekorasiyalar var. Bu filmdə ən çox bəyəndiyim səhnələrdən biri isə Tom Hiddlestonun katana ilə döyüş səhnəsi oldu. Və əlbəttə ki, film çox gözəl kadrlarla bitdi. Filmə neçə ulduz verdiyimi isə filmi izlədikdən dərhal sonra çəkdiyim kadrlardan biləcəksiniz. Əmin ola bilərsiniz ki, bu filmə gedib baxsanız uduzmayacaqsınız. Filmdə gözləmədiyiniz çox məqamlar olacaq. Filmdə incə yumor var, möhtəşəm effektlər var, gözlənilməyən çoxlu məqamlar var. Hələ üstəgəl film 3D formatında təqdim olunur. Şiddətli şəkildə məsləhət görürəm ki, bu filmə baxasınız. Mən bu filmə rahatlıqla 10 ulduz verirəm. Xatırladım ki, film haqqında səsləndirdiyim fikirlər mənə aid idi. Siz də kinoteatra gedin, filmi izləyin və film haqqında yaranan şəxsi fikirlərinizi o videonun rəylər bölməsində qeyd edin. Videonu bəyənib abunə olmağı da unutmayın. Hələlik!